Sevinç nuru qızı, arzular. Çiçək kəsib kağızlardan, yer üzünə səpələyək. Qovaq qara buludları al günəşə yer eləyək. Səmalara uçurdaq biz, arzuları göyərçin tək. Mavi tərpələnglər süssün, göy üzündə çiçək çiçək. Dünya çimsin nur selində, yam yaşıl ol qalxsın dizə. Çiləsin bahar yaxşı, meşə tarlaya düzə. Nə bir mərmi gürüldasın, nə bir quş qorxsun səsindən. Bənizlərə gülüş qonsun, körpələrin nəfəsindən. Biz bir cənnət quşlarıyıq, cənnət elə yeri bizə. Allah eşit duamızı, söz səpələ elimizə.